Mən Bakıdan Şəhid Əli Seyidovun anasıyam. Bayaq şəhidimizin dayısı dedi, əziyyət çəkib gəlmişsiniz. Heç də əziyyət çəkməmişik, çünki bizim uşaqlarımızın çəkdiyi əziyyət bizimkindən qat-qat üstündür. Canı bahasına olan əziyyətdir. Bizim yəni məsafəsindən asılı olmayaraq artıq 2 ildir çöllərdəyik. Hər yerə də gedirik, çünki orada şəhid adı var. Fərq etmir hava şəraiti necədir, yolu necədir, uzaqlığı, yaxınlığı, şəhid adı varsa analar oradadır. Çünki bizi birləşdirən məhz şəhid bağlarımızdır. Ona görə də yəni nə əziyyət çəksək də o bir heçdir. Bizim uşaqlarımızın çəkdiyi əziyyətin yanında. Bağlarımızın çox heyib ki, deyirik, deyə bilirik de, yani bunu ruhu şad olsun. Kəşki tərsin olardı. Kəşki biz uşaqlarımızdan yerimizi dəyişərdik. Onlar bizim üçün deyərdi bunu. Amma çox təəssüf ki, biz deyirik. O ki, qaldı, nə bilim, dərd otaqlarıma səbir, qazilərimizə şəfa, yanımızda olan, bizə dayaq olan, diqqət yetirən, şəhidinə dəyər verən, hər şərəfli kəsə Allah dayaq olsun. Ən əsası bu. Çünki bilirsiniz ki, hər kəs şərəflə, vicdanla qayğı göstərmir. Allah şərəfliləri qorusun. Və hər dəfə də vurğulayıram, bir daha da artıq dərəcədə xahiş edirəm, şəhid məclisinə gələndə xanımlar, yəni şəhidin haqqında olan söhbətlərə qulaqsaq. Çünki onların sayəsində nəinki sizlər, biz analar da yaşayırıq. Biz də onlara borcluyuq. Canımızla da, qanımızla da, nəfəsimizlə də onlara borcluyuq. Bizim oğullarımız da haqqında nə deyə bilərik ki, onlar özləri hər şey deyiblər. Qəhrəmanlıqları ilə, hünərləri ilə. Və mən bir daha da vurğuluyuram ki, məhz mən öz oğluma da və bütün şəhidlərə də başqa ölüm yaraşdırmıram. Çünki onlar az ömür yaşadılar, amma şərəfli ömür yaşadılar. Addımları az olsa da, amma böyük oldu. Zirvələri böyük oldu. Elə bir zirvə oldu ki, heç bir kəsin o zirvəni fəth edə bilməyəcəyi bir zirvədir. Məqamları hər zaman uca olsun. Ruhları hər zaman şad olsun. Məkanları cənnət olsun. Var olun hər kəs və heç vaxt, heç vaxt şəhidləri unutmayın. Heç vaxt qaziləri unutmayın. Vətən sağ olsun deyəndə, vətən sağdır düşünün. Çünki onu sağaldan şəhidlərdir, onu sağaldan qazilərdir. Və onu da sağlam şəkildə saxlamaq biz millətin borcudur.